hamıya. Ben tapa bilmədim bir yerdə oturmuşam burada. Tamam, bizim qapı budur da. Hani bu 303A. Ben neredeyim? 303A. 303A. Bu olmalıdır. Ulaşım bölümünde ön bölümde 4 kanat hizasında, ikisi orta bölümde, ikisi arka bölümde yer alır. Gördüm ki Samariyat'ta çok boş yerler var. Normalde arkada oturmuştum. İşte ben pencere kıramın yanına. İndi de tuttum pencere kıramı. Our aircraft has 10 exits, 2 in the forward area, 4 over the wings, 2 in the middle, 2 in the rear. Güzel oturmuşum. Çekebilmedim çünkü orada trajedik anlar yaşadım. Beni çok sıktılar pasportta, mühür uğranda. Neyse ki bir şekil apardı. İndi buradan Qatara bineceğim ama indi gece de diye biraz Qatarların gelmesini gözleyeceğim. Çünkü gece de geç gelirler. Böyle Qatar stansiyasındayım. Gözlüyorum, başka ne yapabilirik? Hiç bilmiyorum bileti hardan alırlar. Birinci gelip hardan alırlar, ona baxmaq lazımdır. Sonrasında həll eləyərəm də bitər. İndi düşdüm Qatardan. Gedirəm, bilmirəm hara gedirəm. Qatar stansiyasının altına belə bir mağazaya gəldim. Burada her cürə yeməklər var. Yəni eğer açsızsa buradan bu yeməklərdən götürüb ala bilərsən. Hələ bu sən başa düşmədim. Bunu deyəsən özün çox maraqlı, özün salatlardan falan öz qabığı düzəldə bilirsən. Hələ bu birisi tərəfi də var. Bu tərəfdə deyəsən makaronlar idi. Orada baxaq. Yani qabığınıza yığa bilirsiniz. Belə bir mağazaya geldim. Ve bu kartlardan almaq istəyirəm. Çox növləri var. Ben bunu seçtim bence. Çünkü bunda təkcə Köln değil de başka şehirler de var. Ona göre bunu alacağım. Burada magnetlər də var. Sadece magnetlərin qiyməti 4 eurodur da. Bundan 4 euro dəyməz. Mən düşünürəm ki, mərkəzdə daha yaxşı qiymətə tapa bilərəm. Ona görə indi buradan almayacağım. Amma mərkəzdə tapa bilməsəm, qayıdıb gəlib buradan alacağım. Və buradan Qatardan çıxdım. Qarşımızda bizi qarşılayan mənzərə möhtəşəmdir. Belə düşünürəm ki, ama kateqralın tam olarak qabağı bura değil. Kameram sürüşdü. Qorxuram telefonumu uğurlayarlar. Salam təzədən hamıya. Şimdi geldim oturdum McDonald's'dayım. Kofe dedim çünkü kofe ihtiyacım vardı. Ayaqdan şəkil çəkdirəm və əllərim dəhşət donmuşdu. Soyuqdan elə də dəhşət soyuq yoxdu. Burası parmaklarımı donmuşdu. Kofe dedim, yanı da böyle bir şey demişəm. Bilmem, bu desin şokolatı basıp yiyeceğim birazdan. Ama ondan əvvəl görməlisiniz. Size mənzərəmi göstereceğim. Hazırsınız. Bunu aldım. Biraz özüme geldim. Ter dolmuştu parmaklarım.
Biraz acıymış. Bu kadar acı gözləmirdim. Ama şokoladım her şey var. O biraz şirinləşdirir. Dostlar, indi körpüyə gedirəm. Körpünün adını deyə bilməyəcəm, amma yazaram videonun bir yerinə. Burada qıfıl qoyurlar. Yəni ki, körpünü bütün qıfıllayıblar. Burada belə bir heykəl var. Daha yaxından baxaq. Gülpəçürədilər. Və çoxsuna, nə şirin, üstündə adları da yazır. Bilmiyorum, çəkirəm ya çəkmirəm. Çünki qabaq kameradır. Bax, bu videoda deyirəm bunu. Ben bir gün bura sevdiğim insanla beraber gelip bura qıfıl vuracağım. Ben bunu manifestleyelim. Lütfen. Yetti. Olacak. Bir gün bura tek gelmeyeceğim. Tek gelmeyeceğim ne ayrıntı verip manifest birden səhv tuta bilər. Bura bir gün sevdiğim insandan geleceğim ve bura qıfıl vuracağıq. Evet, olacak bu. Evren mesaj gönderdim. Ona göre gelebilir. Cidden çok böyük diye ve vahimeli görsənir. Bura gece daha qorxulu görsənər. Gəldik. Buradan çok dəhşət pis iyi gəlir. Oturmuşam indi Starbucks'a. Telefonu şarj eləməyə getdim. Biraz şarj olsun sonra çıxıb gedəcəm. Ve biraz vaxt keçdim çünkü mağazalara girə bilmədim. Mağazalar saat 10'da açılırmış. Hələ saat 9 falan, 1 saat falan burada gözlüyüm, kullanım edeyim. Sonra qayıdacağım. Şimdi telefonum biraz qısım. Bakın burada çok maraqlı bir şey var. Ülkelerin adları var. Azərbaycan bayrağı var. Bakın her ülke öz her ülkeden adamlar öz bayraklarının üstüne pul koyuyorlar. Maraqlı. Bizimki de yəqin o. Nədir o? Qab mı? Nədir? Onun için atırlar. Katedralın içine girip size göstermek istiyordum ama elimde sumkalarım var diye koymadı. Sağ olsun. Senden bir gün görüşeceğiz. Siz hara gelmişim indi. Rozmana. Nəhayət ki öz real mağazasına gelebildim. Göre qiymətlər necədir? Qiymətlər barədə sizə məlumat verəcəm. Stoplayıb baxarsınız. Burada çox yaxşı olacaq. Qiymətlərə baxın deyə belə. Şirin bir mağaza taptım burada. Ev dekorasyaları satın. Çok teşekkürler. Ben size bayağı gösterme yadımdan çıktı. Bayağı bir souvenir mağazasına girdim. Bir tane şat fincan aldım. İkisi Almanyalı. İki de margit aldım. Bir de bu kartlardan aldım. İkisinde onda Almanya'ydı. Böyle. Onlara mı gösterme yadımdan çıktı. Bak paket açanda göstereceğim. Açık almak istiyorum. Normal bir açık takabilsem alacağım. Ben bunu takabilsem. Oh my god. Necədir? Bence berbattı.
Bunu mən biri alsaydı ondan evlənərdim. Çok qəşənglər. Belə şeylərdən çox hoşum gəlir. Xırda detallar. Bunların bu qatar sistemi o qədər qarışıq, çətinlik ki. Məsələn, belə hər səf gedirlər, yuxarıdan neçə dənə qatar gəlir. Çox qarışıqdır yəni. Bir də atların çoxu da Almancadır, İngilizcə çox az qoyurlar. Almanca da çox çətin bir dildir. Bu qədər çətin olmamalıydı. Sadəcə airport yazacaqdım. Hey. Qatar bu qiymətli. Dostlar, indi gedək bu xarabada qatarı tapaq. Əşət. Avtobusa buradan bineceğim. Bu avtobusun dayandığı yerden güman ki Flex Bus nerede adı? Bir adı var. Flex olmalı. Bir teyyare var. Neyse birazdan düşeceğim. Ora görək, neyirik.